Bu gün Dilarə Əliyeva adına Qadınların Hüquqlarını Müdafiə Cəmiyyətində Ədalət naminə Həmrəylik Komitəsinin siyasi məhbus ailələrindəki vəziyyətlə bağlı növbəti tədbiri keçirilib. Tədbirdə hüquq müdafiəçiləri Əvəz Zeynallı, Navella Cəfəroğlu, Səidə Qocamanlı, eləcə də bir sıra ictimai siyasi xadimlər, kütləvi informasiya vasitələrinin nümayəndələri və keçmiş siyasi məhbuslar iştirak edib. Tədbiri giriş sözü ilə açan hüquq müdafiəçisi Əvəz Zeynallı, Azərbaycanda siyasi məhbus ailələrinə olan təzyiq və baskıların gündəmdə saxlanılmasını qeyd edib. Daha sonra hüquq müdafiəçisi Navella Cəfəroğlu sadalanan problemlərin həllini tapması üçün layihələr paketinin hazırlanaraq Avropa Şurasına göndərilməsini təklif edib. Azərbaycan Xalq Partiyasının sədri, sabiq baş nazir Pənah Hüseyn məhbusların saxlanma şəraitindən narazılığını qeyd edib. Tədbirdə iştirak edən siyasi məhbus ailələri qarşılaşdıqları təzyiq və problemləri bir daha hüquq müdafiəçiləri və kütləvi informasiya vasitələri nümayəndələrinin diqqətinə çatdırıblar. Sadəcə olaraq, o qədər insan haqsızlığa məruz qalır, o qədər insan bizə ərzələr gətirir. Həmən ərzələrlə biz işləyirik. Həmən ərzələrlə biz ancaq siyasi məhbus deyil, adi insanlar. Onun üçün deyirəm ki, sözsüz ki, ailələrlə də işləmək lazımdır, ailələrə də fikir vermək lazımdır. Əgər ailələrə təzyiq varsa, tam sizdən razıyam ki, ailələrə təzyiq varsa, ailələri müdafiə eləmək lazımdır. 52, Noel Hanginin siyasında olan 52 siyasi. 60 mı buraxıb? 61 nəfər azad olur. Bəli, bizim siyasımız. Heç kəs sığortalı deyil, hamı ora düşə bilər bizim olduğumuz yerə. Amma biri var nəsə eləyib ora düşəsən, biri var heç nə eləmədən gedib ora düşəsən. Heç nə eləmədən gedib ora düşmək insanın özünü çox yandırır. Amma onun geridə olan ailəsinə ən dəhşətli işgəncə qurmasıdır. O işgəncəni bizim ailədə yaşadır. Hər hansısa bir formada yəqin ki, bu günlərin hamısında dostlarımızla sizlər də sağ olasınız. Yanımızda oldunuz, dəstək oldunuz həm mənə, həm mənim ailəmə. O günlərdə çox əziyyət çəkən anam oldu, Lamiyə xanım oldu. Yəni ki, Lamiyə xanım da bu məsələlərlə bağlı demək istədiyi öz fikirləri var. O, mənə çox zərbəni əz müəlliməmə saldı. Çünki əz müəllim şəhərdə olan müddətdə heç bizim xəbərimiz olmadan anasının səhətində ciddi problemlər yarandı və sonradan biz öyrəndik ki, Almaz xanım qaraciyər sirozuna uğrub. Almaz xanım? Yəni, xəstəlik o dərəcədə inkişaf edib ki, yəni çox inkişaf edib, artıq 4-cü etap deyirlər tibdə buna, son hər kimi qiymətləndirilir. Yəni, zərbəsinə zərbə buna deyirlər.